Gürcüstanda donuz qripi virusuna rast gəlinib. Təhlükəli virus bir yeniyetmədə aşkarlanıb. Qonşu ölkədir və təbii ki, orada baş verənlərin bizim ölkəyə təsiri gözləniləndir. Hələ söhbət təhlükəli virustan gedirsə, deməli o xəstəliyin ölkəmizə keçmə ehtimalı var. Bunu nəzərə alaraq araşdırdıq ki, təhlükəli virusun ölkəmizə ayaq açmasının qarşısı necə alınacaq? Gürcüstanda qışda ilk dəfə donuz qripinə H1N1 virusuna yoluxmalı qeyd alınıb, fakt Batumi'da aşkarlanıb. Virusa yoluxan yeniyetmə oğlan artıq xəstəxanaya yerləşdirilib. 2 həftədir ki, Batumi'da paytaxt Tbilisi'də və digər bölgələrdə qripin müxtəlif növlərinə, eləcə də AH1 və AH3-ə yoluxma halları müşahidə edilir. Bu mövsüm olduğu üçün elə də böyük təhlükə daşımır. Artıq tibb müəssisələri hazır vəziyyətə gətirilib, 100 min doza yüksək risk qrupu üçün peyvəndlər alınıb. Bu qrupa aid olan diabet xəstələri, hamilə qadınlar, məktəb və uşaq bağçalarında çalışanlar və s. bütün rayonlarda poliklinikalarda təmənnasız qrip əleyhinə peyvənd olunurlar. Adi vətəndaşlar isə bu dərmanları alıb peyvənd oluna bilərlər. Bundan başqa Tiflisdə bir nəfər az yaşlı H2N3 virusuna yoluxub. Nəzərə alsaq ki, Azərbaycanda hər il minlərlə turist yeni il bayramı ərəfəsində Gürcüstana gedir. Belə olan halda qonşu ölkədə yaşanan vəziyyətlə bağlı həyəcanlanmağa dəyər. Aqrar Tədqiqatlar Mərkəzinin sədir muavini Bayandur Rızaev isə deyir ki, indi ölkədə donuz qripi ilə bağlı epizodik vəziyyət stabildir. Profilaktik tədbirləri gəlincə artıq Respublikanın 11 bölgəsində mövcud olan donuz təsərrüfatlarının sahiblərinə tapşırıq verilib. Rayonların baytarıq idarələrinə sirkulyar məktub göndərilib ki, deməli, ərazilərində saxlanılan donuzların qapalı şəraitə keçirilsin və eyni zamanda saxlanılan donuzlara qulluq qaydaları ilə bağlı mütəmadi təlimlər keçirilsin və təlimatlandırılsınlar. Qurum rəsmisi sərhəd keçid məntəqələrində görülən tədbirlərdən də danışdı. Sərhədlərdə də deməli, müvafiq qaydada həm gömrük orqanları və eyni zamanda Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələrinin iştirakı ilə orada da müvafiq deməli, dezinfeksiya işləri aparılır, dizə bariyerlər qurulur. Deməli, gedən və ya gələn ölkəyə girən bütün yük maşınları demək olar ki, həmin o dizə bariyerin içərisindən keçir və müvafiq dezinfeksiya işləri həyata keçirilir. Qida Təhlükəsizliyi Agentliyindən isə bildirildi ki, ölkəyə qonşu Gürcüstandan donuz və donuz əti məhsulları idxal edilmir. Əhməd Məmmədov, Bir Əziz, Mirəli Oğlu, Aygün Tapdıq qızı, ATV Xəbər.